Artıq sürücü polis münasibətlərində hər hansı problem olmayacaq. Həmçinin cəzanın tətbiq edilməsi qorxusu törədilən xətaların qarşısını alacaq, yol qəza hadisələrinin sayının azalmasına təsir göstərəcək, süni sıxlığın, tıxacın baş verməməsinə zəmin yaradacaq. Bu sözləri Axaraza Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polkovnik Vaqif Əsədov 15 noyabr tarixindən etibarən yük avtomobili sürücüləri üçün müəyyən edilən yollar Daxili İşlər Nazirliyinin şəhərin giriş və çıxışında xüsusi kameralar quraşdıraraq, qadağa saatlarında yük avtomobillərinin şəhərə daxil olmasına nəzarəti gücləndirməsi ilə bağlı danışarkən bildirib. Vaqif Əsədovun sözlərinə görə, Başnazirin müavini Hacıbala Abutalıbovun yük avtomobili sürücüləri ilə görüşündən sonra bu sürücülər üçün müəyyən edilən yol siyahısı yenidən aktuallaşdı. Polkovnik bildirib ki, burada əsas məqsəd sürücülərin həmin yolları əzbərləməsi və istifadə etməsinə zəmin yaratmaq. Stat. Dünyanın bütün inkişaf etmiş ölkələrində yük avtomobillərinin hərəkəti ilə bağlı konkret zaman, tələb və qadağalar var. Biz də inkişaf etmiş ölkələrdə olan praktikadan yararlanmışıq. Son 2 ildir də bunun müsbət tərəflərini görürük. Bakı şəhərinin inzibati ərazisində yarana biləcək uzunmüddətli süni sıxlığın və ya tıxacın səbəbi dayanma durma, parklanma tələblərinin düzgün yerinə getirilməməsi ilə yanaşı, həm də yük avtomobillərinin bütün istiqamət üzrə istənilən saatda şəhərə daxil olması hərəkət etməsidir. Yük avtomobili sürücüləri olduqca peşəkar olur, ancaq nəzərə almaq lazımdır ki, sürücü nə qədər peşəkar olsa da, iri yük avtomobilləri şəhərdə hərəkətdə problem yaradır. Əgər iri qabaritli, yük ötürmə qabiliyyəti 5 tondan artıq olan yük avtomobili sürücüləri ilə bağlı bu məhdudiyyət tətbiq olunmasa, şəhərdə hərəkətdə xaos yaranar. Vaqif Əsədov bildirib ki, 15 noyabrdan etibarən tətbiq ediləcək yenilik bugünə qədər quraşdırılan kameraların sayının daha da artırılması və bu kameralar vasitəsilə elektron qərarların qəbul edilməsidir. Stat. Bugün sürücülər buna narazılıqlarını bildirirlər. Ancaq nəzərə almaq lazımdır ki, bu texniki vasitələrin tətbiq edilməsi sürücü-polis münasibətlərində narazılığı aradan qaldıracaq, yol hərəkəti haqqında qanunun tələblərinin yerinə yetirilməsini birmənalı olaraq təmin edəcək, yol qəza hadisələrinin sayını aşağı salacaq, yol hərəkətində mədəniyyət səviyyəsinin formalaşmasına müsbət təsir göstərəcək. Əsədov bildirib ki, artıq heç bir yük avtomobili idarə edən sürücü yol polisi tərəfindən saxlanılmayacaq. Bu siyahını sürücülər 15 noyabr tarixinə kimi əzbərləməlidir ki, səhvə yol verməsinlər. Stat. Sonra da deməsinlər ki, bilmirdik, bilmədən oldu, xəbərimiz yox idi.